Bu rayonunda yoluna ilgili tat sesi baş verib. Oxazın məlumatına görə hadisə rayonun Alekseyevki kəndində qeydə alınıb. Hərəkətdə olan Mercedes-Benz markalı mini avtomobil yol kənarındakı ağaca çırpılıb. Nəticədə maşında olan 5 nəfər hadisə yerində ölüb. Onların şəxsiyyəti müəyyənləşdirilir. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri sıxılı vəziyyətdə qalan 2 nəfərin meydini deformasiya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyət üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır.